Terrorçular Sulduz əhalisinin biz burada mitinq keçirəcəyik sözüylə aldadarək 20 min nəfərlik təpədən dırnağa kimi silahlanmış terrorçunu Sulduza yerləşdirə bildilər. Ancaq bu olay necə baş verdi? Demokrat Çürd firqəsinin mərkəzi komitə başçıları baş müfəttiş Mustafa Hacı Əhmədini Sulduzun türk millətinə planlı soyqırım aktını həyata keçirməkdən ötürü Sulduza göndərdilər. Hacı Əhmədi Sulduzdan geri döndükdən sonra Demokrat Çürd firqəsinin başçıları silahlı çürd yoldaşlarını, yəni İranın başqa bölgələrində Yaşayan Kürdlər Türkiyə və Əraqda yaşayan Kürd birləşmələrini Fervərdin ayının 31-də keçirilməsi planlaşdırılan silahlı mitinqə yığımağa başladılar. Silahlı mitinqdən 1 həftə öncə hərbi hazırlıqlı terrorçular Sulduzun çevrə çəndlərində yeni silahlanmış terrorçulara silahla davranmaq ilə başqa hərbi dərslər çətməyə başlayıb hamısını saldırıya hazırlandırdılar. Terrorçular dərslərdə silahla savaşmağı öyrənən kimi Sulduza yerləşdirildilər. Silahlı miting xəbərinin yayımlanmasının ardından ilk başda Sulduzun ağsaqqalları ilə böyükləri bəzi insanları aradıcı edərək terroristləri bu mitingi keçirməkdən vaz keçirməyə çalışdılar. Çünki terroristlərin əsl amaclarından xəbərləri var idi. Sulduz şəhərinin tanınmış ağsaqqallarından Hüccətülislam mühərrir öz anılarında belə yazır: "Çürdlərin imam cəməatı, Molla Səlaha dedim ki, bu mitinqi keçirməkdən vaz keçin. O isə cavabında: "Məcər Sulduz sizindirmi? Çürdlər bu şəhərdə güclərini hammıya göstərəcəklər" dedi. Bu sözdən sonra Molla Səlahtan ümidimi kəsdim." Sulduzun aqsaqqalları ilə bu olayı aydınca başa düşən insanlar, terroristləri silahlı mitinqdən çəkindirə bilməyəcəklərini anladıqdan sonra, cizlincə terrorçuların qırğınının qarşısını almaq üçün xalqı silahlandırmaqdan başqa yol qalmadığını anladılar. Şəhəri dağıntılardan və şəhər əhalisini soyqırımdan qorumaq üçün bu ən uyğun seçim idi. Sunduzun önündə gələn ağsaqqallar bütün var-yoxlarını insanları silahlandırmaq üçün xərclədilər. Bu ağsaqqallardan biri də rəhmətli Cəci Əzim Məbudi idi. O illərlə qazanıb yığdığı bütün mal dövlətini Sunduzu qorumaq üçün sərf etdi. Həncənbə Fərverdin ayının 30-u. Fərverdin ayının 30-unda silahlı mitinqə bir cünqalmış terrorçu qrupların başçıları 12 min nəfərdən çox tępədən dırnağa kimi silahlanmış terrorçunu şəhərə gətirib solçu qrupların cəlişin gözləməyə başladılar ulduz millətinin mitinqin baş tutmaması yolundakı tabalari sonuc vermir. Mitinq baş tutmaq üzrədir. Bu anlarda şəhərin böyükləri təhlükəni anlayıb terrorçuların şəhərin mərkəzi ilə küçələrinə doluşmasının qarşısını almaq üçün bununla da qorumasız qalmış evlərdə qırğın olmasını önləmək üçün tez bir zamanda çalışmalara başladılar. Şəhəri silahlandırılmış türk fədai cəncirləri şəhəri qorumaq üçün öncədən təyin olunmuş sancarlarına çıxdılar. Sümə, Fərvərdənin 31-i. Səhər saat 8:30-da qanlı mitinqi planlayan Demokrat Çürtd firqəsinin silahlı qorşunu Sulduzda görünməyə başlayıb, şəhər mərkəzinə sarı rejə getdilər. Daha sonra Sulduzun mərkəzində olan stadionma yığılışmaya başladılar. Saat 10:30-da planlanan silahlı mitinq başlayanda stadionda 20 min nəfərdən çox silahlı terrorist var idi. Silahlı toqquşmanın başlaması. Birdən-birə terrorçular havaya cüllə atma bəhanəsi ilə stadionun cənub yönündən atəş açmaya başladılar. Stadionun divarlarına çıxan terroristlər o təvrədəki sivil insanların yaşayış evlərinə müxtəlif çaplı silahlardan açdığı atəşlərin nəticəsində 2 türk cüllə yarasından o anda şəhid düşdü. Bu iki şəhid Abbasəli Abyari, Əvəz Abyari idi. Yəni Sulduzun ilk şəhidləri. Terroristlər stadiondan çıxıb şəhər içindəki silahsız vətəndaşlara yuyurub cülləyə bağladılar. Qalanı da şəhər girişindəki Cümə bazarına sarı gedib, ordakı insanları öldürüb, daha sonra xalqın evlərinə yuyurub, qapılarını sındırıb yüzlərlə qadını, uşağı, qocanı əsir aldılar. Terroristlər saat 11.30-a qədər 17 nəfər günahsız sulduzlunu şəhid etdiler terroristlərin bu vəhşi planlarından öncədən xəbərdar olan Sulduzun qəhrəman icidləri sayıları düşməndən az olsa da evlərinin damlarına çıxıb yerli əhalini qorumağa başladılar. Terrorçuların dini başçıları Əbdurrahman Qasemlu və İzzəddin Hüseyni Molla Səlahın evinə gedib silahlı terrorçuların başçılığını görəvləndirdilər. Günorta saat 12-də Sulduzun Ağsaqqalları sonuncu dəfə Molla Səlahla danışıb terrorçuların şəhərdən çıxıb bu soyqırığa son verilməsini istədilər. Mühərrir cənabları, Qasemludan silahlı terrorçuların şəhəri tərk etməsini istəyir. O isə cavabında: "Sulduz bizimdir. Türkçülər silahlarını bizə verib bütünlüklə şəhəri boşalsınlar. Yalnız bunu əssəniz, biz sizi öldürməyib Məhəmmədyar yolundan şəhəri tərk etməyinizə icazə verərik." dedi. Savaş saat 17-yə kimi dağınıq şəkildə davam edir. Terroristlərin başçıları Urmiyədən yardımçı cüzlər gələnə kimi şəhəri tam işğal etməyə çalışırdılar. Bunun üçün saat 17.15-də Qasəmdu silahlı terroristlərə əmr edir ki, bir-bir evlərə girib susuduz Türklərin tamamı ilə soyqırım edib şəhəri işğal etsinlər. Bu əmrdən sonra artıq terrorçuların əsl niyyətinin soyqırım olduğunu görən şəhərin türk müdafiəçiləri qanlarının son damlasıncaya qədər da cürləri ilə şəhəri terroristlərin hücumundan qorudular. Savaş bütün gecə boyu davam etdi. Ordu behestim biri Şəmbəcünü. Hər nəyi hesablayan terrorçular bir şeyi hesaba qatmamışdılar. Türklər torpaq yeyib, torpaq verməyən millətdilər. Sulduz Türkləri öz sayılarının az olduğu və düşmənə baxanda az silahlı olduqlarına baxmayaraq terrorçuların vəhşi hücumlarının qarşısını ala bildilər və terroristlərə öz planlarında yanıldıqlarını göstərdilər. Terroristlər qorxmaya başlayıblar. Savaş Qadarçayının yaxınındakı Quzey cəbhədə, Çöhül kəndinin şəhərə giriş körpüsündə, Frudabad məhəlləsinin batı cəbhəsində və Qalabaşı'nın cənub tərəfində, yəni o bölgələrdəki terroristlərin nəzarəti altındaydı, daha şiddətli davam edirdi. Ordibehştin birində səhər saat 10-da Molla Səlah və İzzəddin Hüseyni Mahabat radiosundan Qasemlu'nun əmrlərini öz quduz silahlılarına çatdırırdılar. Radio aracılığı ilə verilən əmrlərin birində Molla Salah terrorçulara çox böyük vurğu ilə deyir: "Gerdib begrin", yəni tępəni alın. Bu əmrdən sonra günorta saat 12-də terrorçular tępənin çevrəsindəki bütün evləri dağıdaraq saçınlərini vəhşicə öldürdülər. Axşamüstü saat 16-da Sulduzun Türkiyəcitləri Jandarmeri mərkəzini terrorçulardan qurtarıb oradakı silahları Sulduzun müdafiəçilərinə çatdırmağı başardılar. Terrorçular Qərarcaq və Qışla kimi Sulduzun çuğundur fabrikasını seçmişdilər. Axşam oradan şəhərin içinə doğru daha bir hücum təşkil etdilər, lakin Sulduz icidlərini yenə bilməyəcəklərini görüb geri çəkilməyə məcbur qaldılar. Bu hücum sonucunda 15 nəfər Sulduz türkü qəhrəmancasına şəhid oldu. Quduzda 2 gün boyunca quduz terrorçular ilə şəhər əhalisi arasında qanlı bir döyüşün getdiyinə baxmayaraq, bazarqanın başçılıq etdiyi mərkəzi hakimiyyət bu savaşı örtbas etməkdən ötrü terroristlərə heç bir demokratik yaxud nizami bir baskı uygulamadı. Bazarqanın haçimiyyəti bir bildiriş verərək sanki məhəllə davası imiş kimi sadəcə təəssüf hissini bildirib tərəflərə barışmağı önərdi. Bununla da bir şəhəri işğal edib əhalisini soyqırım edən 20 min nəfərlik silahlı terrorçunu Cərməzdən gəldilər. Bu videonun cələn bölümündə Molla Həsəni Sulduzun qurtuluş savaşını necə başlattı, Bazarqan dövləti batı Azərbaycanə necə xəyanət etdi, onu incəliyəcəyik. Özgür Azərbaycan ümidi ilə